Bu gün sizlərə haqqında söz açacağım insan Bərdə rayon prokurorluğunun böyük müstəntiqi Süleyman bəydir. Süleyman bəy uzun illərdir prokurorluq fəaliyyətində çalışır. Hər zaman insanlarla diqqətli və nəzakətli münasibəti ilə Bərdə rayonunda və prokurorluq sistemində özünə dərin bir sevgi qazanmışdır. Uzun müddətdən sonra ilk dəfədir ki, dövlət qurumlarından səlahiyyətli bir şəxs məndə çox gözəl təəssüratlar buraxdı. Süleyman bəy gənc və savadlı bir məmurdur. Münasibəti nəzakəti mənada gəncləşdirmə siyasəti barəsində böyük ümidlər yaratdı. Bələdiyyəyə belə gənc məmurların təyini sevindirici haldır. Azərbaycan Respublikasının Baş Prokurorluğu Öna Süleymanbəy kimi mütərəqqi gənclərin təyin edilməsinə görə təşəkkürlərimi bildirirəm. Kaş ki, digər idarələrdə də xalqla münasibət qura bilməyən üslubsuz məmurlar yerinə belə gənclər təyin ediləydi. Daimə dövlətimizə və işlədiyi prokurorluq sistemində göstərdiyi vicdanlı və ləyaqətli xidmətlərinə görə şəxsən öz adından və bir sıra Bərdə sakinləri adından Süleyman bəyə və Bərdə rayon prokuroru Rəşad İskəndərova öz dərin minnətdarlığımızı bildiririk. Orxan Yusifov ictimai fəal Bərdə şəhəri